qazancım, nənəmin pensiyasından, ay xanım. Özümə müəllim tutub hazır atmışam ki, bugünkü gün az qalmayam. Ancaq 10 minə, 100 minə, 50 minə satılmışam mən insan. Kompüterim donurdu, pin kodum düz işləmirdi, kompüterimdə qaralmalar olurdu. Tələb elədi ki, araşdırılsın, apellyasiya verildi. Cavab gəldi ki, yoxdur da. Yəni ki, heç bir texniki problem olmayıb. Keçən ildə 29 balla kəsilmişdim. Sualda səhvlik olmuşdu. 29 ilin müəlliməsi üçün evlatlarımızın yanında, qohumlarımızın yanında bizi üçün bu rüsvayçı oldu. Bizi sıxma boğmaya saldılar, imkan vermədilər. 15 dəqiqə o başdan bizə icazə vermədilər ki, biz kompüterlər açılır da təzdən 5-6 sal işlirdi, kompüter yığılırdı, təzdən başlayırdı. Məsə kompüterimi düzəlməyə qarşı bir də mənə deyir ki, vaxt bitib artıq 1 saat 13 dəqiqədən sonra mən artıq o 20 salı güclə toparlamışam, özümü vurmuşam. Xahiş edirəm, mənə nə sərəncam verirsiniz, uşağı oxutduram, bir əsgərim gəlir. Gələmə kitabçı məktəbdən götür. İşsiz qalırıq, heç bir işlə təmin olunmayacaq. Yoldaşım heç bir yerdə işləmir, kənd həyatı yaşayır. Kompüterlərə nə oyun oynadılarsa bilmirik biz. Bunlar hamısı bir oyun idi. Bu kəsilən müəllimlər eldiyi oyuna gəldi. İmtihanda suallar da asan idi. Kompüterin arxasında oturdum, işlədim. Kompüterin arxasında oturandan sonra suallara baxdım. Dedim ki, suallar belə, bu sualdan 30 dənəsini mən yazacağım, 31 dənəsini ən azı yazacağım. İşlədim, özlüyümdə dedim bir 30-35 olar. Kompüteri vurdum, bitir düyməsini vurdum, 24 gəldim.